Azərbaycanda iş problemi. Bəziləri aylar, illərlə işsiz qalır, şirkətlərdən cavab gözləyirlər. Elələri də var ki, işi özləri tapırlar. Rusiyanın dondurucu şaxtasında, tikinti meydanlarında, bazarlarda minlərlə Azərbaycanlı ailəsi üçün çörək pulu qazanır. Rusiyaya iş üçün gedənlərin qeyri-rəsmi məlumatlarca sayı yarım milyondan çoxdur. Rusiyanın yaydığı rəsmi məlumata görə isə hazırda ölkədə əmək müqaviləsi ilə işləyən Azərbaycanlıların sayı 200 min nəfər təşkil edir. Onlar uzaq ölkədə çalışsalar da qazanclarını kəndlərinə, rayonlarına göndərirlər. Uşaqlarını oxudur, ev tikirlər, torpaq alırlar. Bugünkü videoda sizə Rusiyada çalışan və ölkəyə qazanc gətirənlərdən danışacağam. Hansı rayonlarımızın sakinləri daha çox Rusiyaya üz tutur? Bu rayonlar həm zəhmətkeşliyi, həm də dözümlülükləri ilə fərqlənir. Onlar bir şey sübut edib, zəhmətlə hər şey mümkündür. Yerin Qulağı kanalı qərib ölkəyə iş üçün ən çox üz tutan 10 rayonu təqdim edir. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. 10-cu yerdə Qusar rayonu gəlir. Qusar Azərbaycanın şimalında yerləşir. Rusiyaya ən çox miqrant göndərən şimal rayonlarından biridir. Coğrafi mövqeyinə görə Azərbaycanın şimal qapısı adlandırılır. Ümumi ərazisi 1542 kvadrat kilometrdir. Əhalinin ümumi sayı 110 min nəfərə yaxındır. 92 kəndi var. Bakı şəhərindən 180 kilometr aralıda yerləşir. Rayonda rus dilində danışanların çox olması onlara qonşu ölkədə iş tapmaqda kömək olur. Ona görə də qazanc üçün daha çox Rusiyaya üz tuturlar. Qazandıqları pulla Qusarda dağ turizmi və ailə biznesləri inkişaf etdirilir. 9-cu yer Göyçay rayonu. Narı ilə dünyaya səs salan Göyçay. Ərazisi 736 kvadrat kilometr, əhalisi 120 min nəfərdən yuxarıdır. Əksəriyyəti, yəni 68% kəndlərdə yaşayır. Rayonda bir şəhər, 25 kənd ərazisi dairəsi, 55 kənd yaşayış məntəqəsi var. Göyçaylılar Rusiyada uzun illərdir bazar və ticari sektorunda fəaliyyət göstərirlər. Rusiyada Göyçay bazarı adı ilə tanınan obyektlər də var. Göndərilən pullar rayonda əmlak və kənd təsərrüfatının inkişafına təkan verir. Hətta bu göstəricilər əsasən Göyçayı Azərbaycanda varlı rayonlar siyahısına əlavə etmək mümkündür. 8-ci yerdə Lənkəran rayonu gəlir. Lənkəran Azərbaycanın daxilində mövcud olan 5 təbii coğrafi vilayətdən biridir. Sahəsi 1539 kvadrat kilometr, əhalisi 220 min nəfərdən çoxdur. Rayonun 2 şəhər, 8 qəsəbə və 83 kəndi var. Bakıdan rayon mərkəzinədək olan məsafə 268 kilometrdir. İş yerlərinin sayı baxımından Lənkəranda vəziyyət ürəkaçan deyil. Ona görə də daha çox xarici ölkələrə, xüsusən Rusiyaya üz tuturlar. Lənkəranlar Rusiyada əsasən xidmət və restoran sektorunda çalışırlar. Qazandıqları pulla rayonda çay plantasiyaları və kiçik bizneslər yaradırlar. Rusiyada yaşayan Lənkəranlı icması çox sıxdır və bir-birlərinə daim dayaq olurlar. Yeddinci yer Ağdam rayonu. Ağdam rayonu hələ Sovet dövründə alver ilə seçilir, həm də Azərbaycanın ən varlı rayonlarından biri sayılırdı. Alver sahəsində indi də çox məşhurdurlar. Rusiya bazarlarında da Ağdamlar adsan qazanıblar. Həm özlərinə orada dəstək olur, həm də qazanclarını ölkəyə göndərirlər. Sahəsi 1150 kvadrat kilometrdir. Əhalisi 200 min nəfərdən çoxdur. Ağdam rayonunda bir şəhər, 14 qəsəbə, 113 kənd var. 6-cı yerdə Masallı rayonu gəlir. Masallı sözünün Mosullu sözündən yaranması da ehtimal edilir. Məsəlli, məsəl çəkilən yer, məsəl çəkənlər mənasında da işlədilir. Sahəsi 721 kvadrat kilometrdir. Əhalisi 230 min nəfərə yaxındır. Ən böyük kəndləri Boradigah, Ərkivan, Mahmudavar və Qızılağacdır. Boradigah ölkəmizin ən varlı kəndlərindən biridir. Masallılar Rusiya bazarlarında və restoran sektorunda çox fəaldır. Moskvada az qala hər bazarda bir masallı sahibkar tapmaq mümkündür. Qazandıqları pulla rayonda həm sosial layihələrə, həm də kəndin abadlaşdırılmasına dəstək verirlər. 5-ci yer Cəlilabad rayonu. Cəlilabad rayonu Azərbaycanın qədim yaşayış məskənlərindəndir. Sahəsi 1440 kilometrdir. Əhalisi 230 min nəfərdən yuxarıdır. Cəlil Məmmədquluzadənin şərəfinə Cəlilabad adlandırılıb. Ən böyük yaşayış məntəqələri Alar, Günəşli, Üstəpə, Privolnoye, Uzuntəpə kəndləridir. Alar ölkəmizdə varlı kəndlər siyahısında yer alır. İş üçün daha çox Rusiyaya üz tuturlar. Rusiyada Cəlilabadlı ustalar çox sevilir. Gəlirlər daha çox torpaq, malqara və ev tikintisinə yatırılır.
4-cü yerdə Ağcabədi rayonu gəlir. Ağcabədi Azərbaycanın ən iri kənd təsərrüfatı rayonlarından biridir. Ərazisi 1756 kvadrat kilometrdir. Bakıdan 374 kilometr aralıda yerləşir. Əhalisi 140 min nəfərə yaxındır. İş üçün əhali daha çox Rusiyaya üz tutur. Aqran rayonu olmasına baxmayaraq, minlərlə Ağcabədili Rusiyada fəhlə, sürücü və ustadır. Ailələrə göndərilən pullar kənd təsərrüfatını dirçəldir. Son illər Ağcabədidə yeni evlərin çoxu məhz Rusiyada qazanılan pulla tikilir. 3-cü yer Quba rayonu. Quba Azərbaycanın ərazisinə görə ən böyük rayonudur. İş yerlərinin azlığı insanları qonşu ölkəyə üz tutmağa vadar edir. Quba Rusiyaya miqrasiya baxımından həmişə ön sıradadır. Moskva bazarlarında, inşaat sahələrində, həmçinin şəxsi bizneslərdə çoxlu Qubalı işləyir. Ən əsası isə meyvə alış-verişi. Quba meyvələri Rusiya bazarlarında çox məşhurdur. Qubalılar qazandıqları pulla rayonda turizm obyektləri və bağ evi tikdirirlər. Sahəsi 2610 kvadrat kilometrdir. Əhalisi 170 min nəfərdən çoxdur. İkinci yerdə Xaçmaz rayonu gəlir. Ümumiyyətlə Rusiyada işləmək sıralamasında şimal zonamızın rayonları daha çoxluq təşkil edir. Buna səbəb bəzilərinin sərhəddə yerləşməsidir. Xaçmaz da həmin rayonlardan biridir. Sahəsi 1045 kilometrdir. Əhalisi 180 min nəfərdən çoxdur. Rusiya ilə sərhədi 14 kilometr təşkil edir. Rayon ərazisində magistral avtomobil yolu və Bakı-Moskva dəmir yolu keçir. Xaçmazın gəncləri daha çox meyvə-tərəvəz bazarlarında, logistika və nəqliyyat sektorunda işləyir. Rusiyanın ticarət şəhərlərində Xaçmazlı tacir ifadəsi az qala birində çevrilir. Gəlirlər kənd təsərrüfatına yatırılır, bağlar, istixanalar və meyvə anbarları tikilir. Və 1-ci yer, Şəmkir rayonu. Rusiyada daha çox işləyən rayon sakinləri Şəmkirdəndir. Şəmkirlilər bir-birlərinə dəstəkləri ilə Rusiyada ad qazanıblar. Şəmkirlilər Rusiyada xüsusilə tikinti və biznes sahəsini tanınırlar. Moskva, Sankt-Peterburg, Krasnodar kimi şəhərlərdə çoxlu şəmkirli işləyir. Geri göndərilən pullar sayəsində kəndlərdə yeni evlər, təzə texnika, hətta bağ evləri çoxalıb. Buna görə Azərbaycanın ən varlı rayonu deyəndə ilk yada Şəmkir düşür. Şəmkirin Şiştəpə, Çinarlı kəndləri də ölkəmizin ən varlı kəndləri siyahısında yer alır. Əhalisi 220 min nəfərə yaxındır. Beləliklə, ilk 10 yeri təqdim etdim. Ancaq digər rayonlarımızdan da çox sayda insan Rusiyada işləyir. Demək olar ki, Rusiyada işləməyən rayon sakini yoxdur. Bu rayonların insanları bir şey sübut edib. Zəhmətlə hər şey mümkündür. Onlar 1000 kilometrlərlə uzaqda olsalar da, hər qazandıqları manatla öz kəndlərinə, ailələrinə, gələcəklərinə sərmayə qoyurlar. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.